Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil sizə çəkib təqdim edirik. Xırdalanda yerləşir bu mənzil. Prospekt yolunun kənarında qazlı və kubcalı binada 16 mərtəbəli binanın 5-ci mərtəbəsində 67 kvadrat metrdən ibarət 2 otağa düzəlmə mənzil. Burada yerləşir mənzilin yataq otağı. İsitmə sistemi kombidir. Hazır yaşayışlı binadır. Buradan da keçək qonaq otağına. Burada yerləşir qonaq otağı və qonaq otağının qarşısında mətbəx. Mənzil nağd pula satılır. 64.000 manat qiymət təklif edilir, amma endirim nəzərdə tutulub. Gəlin, göstərim burada sizə. Sağımıza bütün aksesuarların yeri nəzərə alınıb. Tam hazırdır. Ətraflı məlumat əldə etmək istəsəniz YouTube kanalımıza abunə olun və bizi Instagramda izləyin. Bugün də bu qədər. Təşəkkür edirik. Sağ olun.